Kanal izleyiciləri, bugün sizlerle Telegram kanalında paylaşdığım belə bir çox hədli sualının izahını paylaşıram. Deməli, izahı necə olacaq deyil, kaç sayılar tam saylardan oluşan 3-cü dərəcədən bir PX polinomu verilib. Yəni, bizə demək istəyir ki, bir PX çox hədlisidir, əmsallarının hər biri tam ədəddir və 3-cü dərəcədədir. Mən də bu PX çox hədlisini təxmini bu şəkildə təsvir edəcəm, amma mötərizələrin içərisində onun vuruqlarını yazmalıyam. Mən o vuruqlar haqqında məlumat toplayıb o şəkildə yazacağım. Deməli, baxıram birinci şərtə. Birinci şərt deyir ki, px plus 3 çox hədlisi x minus 1'ə bölünür və bu bir polinomdur. Yəni, demək istəyir ki, biz çox hədlinin köklər haqqında teoremindən bilirik ki, əgər px plus 3 çox hədlisi x minus 1 çox hədlisinə tam bölünürsə, onda x minus 1'in 0'ın tapın 1. 1'i aparın çox hədlidə yerinə yazın, neçə eləyəcək? P4. Deməli, P4 sıfıra bərabərdir. 11-ci sinif çox hədlinin köklər haqqında teoremi. Deməli, hər hansı bir kökü yerinə yazdıqda burada sıfıra çevirir. Yəni, çox hədlinin kökü onu sıfıra çevirən qiymətidir. Əgər P4 sıfırdırsa, P4'ün sıfır olmasından mənim aldığım nəticə o olur ki, bu tənliyin, bu çox hədlinin vuruqlarından biri x-4'dür. Artıq bunu təyin elədik bu şərtə görə. Bu oldu. İndi ikinci şərtə baxıram. Px plus 2-ni x plus 1-ə böldükdə. Baxın, deməli, mənə demək istəyir ki, px plus 2 x plus 1-ə tam bölünür. Sıfırı nədir bunun? Mənfi 1. Mənfi 1-i alıb burada çox ədədə yerinə yazsam nə olar? P1 olar. Deməli, P1 sıfırdır. P1-in sıfır olmağı o deməkdir, bunun vuruqlarından biri x minus 1-dir. Bu da bu şəkildə. Və nəhayətində deyir ki, ikinci şərtdə px plus 1 çox hədlisi polinomunun 1 çarpanı x plus 3-dür. Yəni demək istəyir ki, bizə px plus 1 çox hədlisinin 1 vuruğu x plus 3-dürsə, bunun mənası o deməkdir ki, baxın, px plus 3-ün vuruğundan biri, daha doğrusu px plus 1-in vuruğundan biri x plus 3-dür. Bunun sıfırını tapsam nə olacaq? X bərabər mənfi 3 olacaq. Və biz mənfi 3-ü aparıb digərində yerinə yazsaq, mənfi 3 üstə 1 eləyir P mənfi 2. Mənfi 2 deməli bu PX çox hədlisini sıfıra çevirən qiymətdir. Yəni P mənfi 2 sıfırdır. Əgər bu PX bir də təkrar izah edirəm. Əgər PX plus 1 çox hədlisi X plus 3-ə tam bölünürsə, onda deməli bunun sıfırını bu çox hədlidə yerinə yazanda çox hədlinin sıfıra çevirən qiyməti olacaq. Yəni çox hədlinin kökü olacaq. Yaxşı, burada da aldıq mənfi 2. Onda deməli bu çox hədlinin vuruqlarından biri də x plus 2-dir. Çünki almışdıq ki, p mənfi 2 sıfır şərtini ödüyürdü. P mənfi 2 sıfırdırsa, çox hədlinin vuruğundan biri x topla 2-dir. Bunu da bildik. İndi davam edirik. Baxın, gördüyünüz kimi burada A əmsalını tapa bilmədim. Mən çox hədinin 3-cü dərəcədən olduğunu bilirəm, lakin A-nı bilmirəm. Sadəcə A haqqında bu məlumatı bilirəm ki, A burada tam ədəddir. A daxildir Z-ə. Aha, indi bizə deyir ki, P5 çıx P3. P5 nə deməkdir, P3 nə deməkdir? Çox hədində X-ların yerinə 5 yazıram deməkdir. Aparıb X-ların yerinə 5 yazsam, baxın, 5 çıx 4, 1, 5 çıx 1, 4, 5 plus 2, 7. Neçə eləyəcək? 28A. Aha. Bunu silək. P5-in yerinə yazaq. Bərabər 28A. Çıxılsın. İndi P3-ü hesablayıram. Harada x varsa yerinə 3 yazıram çox hədlidə. Mənfi 1, vur 2, vur 5. Bu da nə eləyəcək? Vuranda bir-birinə 3-ün mənfi 10-a eləyəcək. Deməli, P3 mənfi 10-a bərabərdir. Sadələşdirsək, neçə alarıq? 38A aldıq. Amma bu bizdən ədədlə istəyir cavabı. Bizə deyir ki, bu dəyəri aşağıdakılardan hangisine eşit ola bilir? Yəni, onu demək istəyir ki, konkretlik yoxdur əslində burada. Konkret bir cavab şəklində olmayacaq. Deyir, aşağıdakı hallardan hansı mümkündür? Hansı mümkündürsə, burada baxın, variantımız D variantı olacaq. Əvvəlcədən deyim, səbəb nədir D variantı olmağına? 38-in misli bircə D variantında var ona görə. Çünki A-nın yerinə tam ədəd deyirdik başdan. 38-i 1-ə vursam, etdi 38. 38-i 2-yə vursam, etdi 76. Cavab bunlar da ola bilərdi, lakin bəndlərdə yoxdur. 38-i 3-ə vursam, deməli 90, o da 24, 114,
38'i 114 doğumada, 38'i 4'e vuranda 152 edir. Aha, 152 misli. O bu misli olduğu için 4 misli. Deməli testin doğru cevabı 152 olacak. Bu testin də həlli bu şəkildə. İzlədiyiniz için sağ olun.